Azərbaycanlılar Gürcüstana axışır. Ayda 2000-dən başlayan maaş. Gürcüstan iqtisadiyyatında vəziyyət kifayət qədər yaxşıdır. 2022-ci ildə ümumdaxili məhsulun 10,4%, 2023-cü ildə 7%, 2024-cü ilin birinci rübündə isə 8,4% artıb. İşsizlik yox dərəcəsindədir, hətta hamı işçi axtarır, maaşlar yüksəlib. Doğrudur, son 3-4 ildə qiymətlər də artıb. Artıq Gürcüstan Azərbaycandan ucuz deyil, hətta bir çox sahələrdə daha baha ölkədir. Amma maaşların yüksəlməsi, inflyasiyanın son ildə 1% civarında olması ölkədə iqtisadi vəziyyətə xeyli müsbət təsir göstərib. Qlobal İnfos xəbər verir ki, bu fikirləri Gürcüstanda səfərdə olan iqtisadçı ekspert Natiq Cəfərli yazıb. İqtisadçı sosial şəbəkə hesabında qeyd edib ki, gürcülər Avropa Birliyi ölkələrinə vizasız gedə bilirlər deyə ölkənin işçi qüvvəsinin bir səsi Avropaya üst tutub. Onun sözlərinə görə tikintidə çalışanlar, maşın, telefon ustaları, tır sürücüləri və bir çox başqa peşə sahibləri Polşa, Almanya və s. ölkələrdə yüksək qazanclı iş tapırlar. Nəticədə Gürcüstanda işçi çatışmır. Ona görə də əvvəllər iş tapa bilməyən soydaşlarımızın hamısı indi Tiflis və digər şəhərlərdə 1500-2000-lər arası maaşı olan işi rahatlıqla tapa bilirlər. Hətta 1500-ləri maaş artıq cəlb edici deyil. Hamı 2000 və daha yuxarı maaşlı iş axtarır. Natiq Cəfərli deyir ki, Gürcüstan biznes cənnətinə çevrilir. Kiçik sahibkarlar, illik dövriyyəsi 1 milyonlarya qədər olanlar dövriyyədən cəmi 1% vergi ödəyib rahat işləyirlər. Biznes üçün çox sərfəli kredit şərtləri var. Aqrar sektora da banklar uzunmüddətli və aşağı faizli kredit verirlər. Turizm sahəsi isə pandemiyadan öncəki səviyyəni keçib. Keçən il 7 milyon turist qəbul edib, turizmdən 4 milyard dollar qazanıblar. Bu ilə hədəf 8 milyon turist və 4,5 milyard dollardır. Ekspertin sözlərinə görə, illər öncə Azərbaycana üst tutan Gürcüstandakı soydaşlarımız geri qayıtmağa başlayıb. Yaxın qohumlarından son 2-3 ildə azı 10 nəfərə yaxını geriyə Gürcüstana qayıdıb. Ona da deyim ki, kəndlərin hamısında işıq, qaz, su problemi demək olar ki, tam həllini tapıb. Seçilmiş bələdiyyələr arı kimi çalışırlar. Hətta kəndlərdə belə gecə işıqlandırma var. Bələdiyyə hesabına küçələri işıqlandırırlar. O bildirib ki, gürcülər Hakim Gürcü Arzusu partiyasından bizdə təsəvvür edildiyi kimi narazı deyirlər. Saqqaşvilinin də bizdəki kimi sevmirlər. Gürcüstanın problemləri təbii ki, var. Demoqrafiya pis vəziyyətdədir. Torpaqları işğal altındadır. Yaranmış fürsətlərdən tam istifadə etmirlər. Təmbəldirlər. Amma yolları doğrudur. Cəmi 10 ildən sonra çox irəlidə olacaqlar.